Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yeni bir qanuni iki otaqlı mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Heydər Parkına yaxın. Orijinal iki otaqlı mənzildir. Şəxsi istifadə üçün təmin olunub. Çəkilişə başladıq mənzili qonaq otağından. Mənzil yerləşir 6 mərtəbəli yeni tikilmiş binanın 3-cü mərtəbəsində. Bura mənzilin dəhlizidir. Burada mənzilin yataq otağı yerləşir. Bura mənzilin mətbəxidir. Burada mənzilin balkonu yerləşir. Ümumi sahəsi 56 kvadrat metrdir, sənədi kupçadır. Qanuni iki otaqlı mənzildir. 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Liftsiz binadır. Bura mənzilin giriş qapısıdır. Girişdən qarşıda mənzilin sanitar qovşağı yerləşir. Tam yaşayışlı binadır, qaz, su, işıq fasiləsizdir. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəniz qeyd olunan